Pərvin müəllim, hamı bizdən, bizim şirkətdən danışır. Bununla bağlı nə deyə bilərsiniz? Bəli, hamı bizdən danışır. Çünki bizim nəticələrimiz çox yüksəkdir. Baxın, bu 2025-ci il nəticələrimiz ixtisas seçimləri üzrə, bu magistr 9 illik, 11 illik, yəni nəticələrimiz bu qədər çoxdur. Yəqin ki, buradakı bütün PDF-ləri görürsünüz. Daha sonra hazırlıq kursunla bağlı yəqin ki, görürsünüz. Təşəkkür mesajları, yəni bitmək bilmir. Sonra xaricdə təhsil yəqin ki, görürsünüz nəticələrimiz. Yəni həqiqətən nəticələrimiz çox yüksəkdir. Sevinmək istəyən, tələbə olmaq istəyən çalışsın bizim şirkətə müraciət eləsin. Bizi məşhurlar, aktyorlar, müğənnilər, jurnalistlər, xüsusi dövlət adamları seçir. Bir sözlə hər kəs seçir. Bizim arxamızla danışanlara isə buradan demək istəyirəm ki, siz bizə qətiyyən rəqib ola bilməzsiniz. Siz bizim canlarda yatırsınız. Siz bizim videolarla öyrənirsiniz. Amma əsas odur ki, doğru düzgün öyrənin, cəmaata yalan məlumat verməyin. Yenə də eybi yoxdur, çünki biz varıq. Biz hər kəsə doğru düzgün rəsmi məlumatı çatdıracaq və hər kəsə köməklik edəcəyik. Tələbə olmaq istəyən Tələbə Təhsil Mərkəzi şirkətinə müraciət eləsin.